İsmayıllıda narkotiklər və psixotrop maddələr haqqında həqiqəti öyrənək mövzusunda marifləndirici tədbir keçirilib. Narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə Dövlət Komissiyasının işçi qrupunun və İsmayıllı rayon icra hakimiyyətinin birgə təşkilatçılığı ilə reallaşan tədbir peşə tədris mərkəzində təşkil olunub. Çıxışlarda rayonda yeniyetmə və gənclərin narkomaniya və digər zərərli vərdişlərdən qorunması üçün aparılan işlər barədə ətraflı məlumat verilib. Gənc nəslin savadlı, vətənpərvər ruhda böyüməsi, sağlam inkişafı, zərərli vərdişlərdən uzaq olması üçün görülməli olan tədbirlərdən və qarşıda duran vəzifələrdən danışılıb. Həmçinin vurğulanıb ki, narkomaniyaya qarşı mübarizədə daha səmərəli nəticələrə nail olmaq, gəncləri bu bəladan qorumaq, onlarda sağlam həyat tərzini formalaşdırmaq üçün hamı birgə mübarizə aparmalı, yeniyetmə və gənclər arasında maarifləndirmə işləri daim diqqət mərkəzində saxlanılmalı, bu sahədə milli mənəvi dəyərlərin təbliğinə xüsusi fikir verilməlidir. Tədbirdə narkotiklər və psixotrop maddələrin fəsadları barədə video çarx nümayiş etdirilib. Bu kletlər paylanılıb, tədbir iştirakçılarını maraqlandıran suallar cavablandırılıb.